Son günlər əhali arasında infeksiyalar və kəskir respirator viruslar yayılıb. Xüsusilə az yaşlı uşaqlarda bu hallara daha çox rast gəlinir. Yeni tədris ilinin başlaması ilə uşaqlar arasında qrip, respirator viruslar yavaş-yavaş aktivləşir. Bu uşaqlarda burun axması, öskürək yüksək hərarətlə özünü göstərir. Dünya Səhiyyə Təşkilatının rəyinə görə bizi nə vaxtsa dəhşətli qrip pandemiyası gözləyir. Bu olacaq, bu elmi proqnozdur. Bir il sonra, 10 il sonra biz onu deyə bilmərik, amma o olacaq. Çünki mutasiya davam edir. Bilirsiniz ki, qripin də zaman-zaman ağır formaları olub. Ondan başqa, nəfəs yoluna yayılan infeksiyalar bir-birinə oxşadığına görə hamı bu onu qrip adlandırır. Amma bu hamısı qrip deyil. Bu da rinavirustlar ola bilir, koronaviruslar ola bilir. Çox sayılı infeksiyalar hansı havadamcı yolu ilə yoluxurlar. Nəfəs yolundan yayılan infeksiyaların əksəriyyəti ağır intoksikasiyadan keçə bilir. Ən əsas birinci növbədə ağciyərlər, yəni infeksiya nəfəs yollarından daxil ol. Təbii ki, ən çox ağciyərlərdə traxeid, bronxit, pnevmoniyalar və s. törədir. Məktəb yaşlı uşaqlarda artan xəstəlikləri nəzərə alaraq həkim valideynlərə çağırış etdi. Nəfəs yoluna yayılan infeksiyalar uşaqda intoksikasiyadan baş ağrıları, bel ağrıları, halsızlıq, zəiflik, öskürək, burun axma, burnun tıxanması, nəfəs darlığı kimi ümumi əlamətlərindən və hərarət xarakteriz olunur. Xəstə uşaq yataq rejiminə keçirilməlidir, məktəbdən sağalına qədər izolyasiya olunmalıdır. Həm başqalarının yoluxdurmasın, həm də özü ağırlaşmasın. Buna diqqət edilməlidir.